Herkesə salam qızlar, hər vaxtınız xeyir. Gəlmişik meydandayıq. Telefonu gətirdim. İnansız dünəndən problemlər qutarmır. Bütün Gmail'ım falan o telefondadır deyə burada kesirdə bilmədim. O bir telefondan ona istəyir. Ona görə məcbur ustaya gətirdim. İndi ekran taxacaqlar ona. Oradan onay verib şey eləyəcək. O telefonda mənə nəyə lazımdır? Yəni o Gmail'da mənə nəyə lazımdır vacib? Çünki YouTube'um o Gmail'a bağlıdır. Belə. Burada da quşlar var. İnşallah qaydanda nonuşa şey eləyəcəm. Burada falan alaram verər. İşte biz yemək yiyək. Saat 3-də dedi boşam. Saat 3-də inşallah gələrik. Belə. Nonuşu bükmüşəm. Nəyi var? Gəldik. Burada bir dənə restoran var. Röj adında. Həmişə orada pizza falan yerik. Gəldik ora. Hə, naşkım. Oradan hoplanmaq istəyirəm. O yağış yağır. Yedim mümkün deyil. Biraz yemək falan yiyib. Saat 3 olar inşallah gedərik. Belə. Bugün elə sakit idi ki, çöldə heç kəs yoxdur. Şey, yağış yağır deyil, heç kəs çölə çıxmır. Belə. Qızlar gəldi yemək yeməyə. Oturmuşuq, belə çöldə oturmuşuq, yağış yağır. Soğuk deyil, çünki burada isidici var, amma böyle çok bir şey yağış yağır, buradan görmüyor çok dersin. Kızlar geldim telefonu düzelden yere. Şimdi gözleyirəm görək. Onuşa da önce aldım ki uşaq başını karıştırsın. Gözleyirəm görək. Telefon gözleyirlər ki ekran gelsin. Düzeltseydiler çıxıb gedərdi evə. Deyib hələn onuşa pampers falan almalıyam. Bugün mütləq almalıyam. Çünki qalmayıb pampersi yoksa çok yorğunam. Məndən olsa evə gedərdim. Amma əslində hava yəni gec deyil, saat 3-dür, prosta ki yağış yağır deyə. Hava qaralıb uca. Hava qaralıb deyəndə biraz qaralıb. Belə. Biraz gözləyin. Gedək sonra. Takıram aşkım. Sərdən də bonqırır, mən takıram ancaq. Kızlar gözlədim, gözlədim. Sonra usta ilə görüşdürdülər məni. Usta ilə danışdım, usta dedi ki, biraz gec olacaq da. Onu açacağım, sonra birləşdirəcəm falan. Sonra mən oradan şey Gmail'ın falan bilgilərini götürəcəm. Sonra təzədən ekranı götürəcəyim. Yəni belə razılaşmışıq. Çünki ekranı mənə verməklə şey 75 manata deyirdilər. Mənə də o telefon lazım deyil. Yəni o ekran taxılsa belə 2 gün sonra xarab olur. Yəni dəfələrlə olur. Babamın telefonu onu elətdirmişik, xarab olur. Ona görə gərək yoxdur. Hə, ona görə danışdım. Usta ilə şeylədi. Dedim mən eləyənə qədər siz də gözləyin falan filan. Mən dedim eləyib qutararsınız, nömrəmi verdim. Dedim sən gələrsiniz, gəlib götürərəm. Yəni boş-boşuna oturub burada gözləməyim. Yoluşla gəldik burada bir tane yer var, orada oturub çay falan içərik. Orada gözləyirik. Çünki hava çox soyuqdur. Oranın da kapısı falan yox idi, daha da soyuq olubdur. Mən dedim orada gözləməkdənsə gəl burada bir çayını falan çək. Eləyirəm aşkım, gözlə. Gözlə, gözlə, girək ora eləyim. Görə bilə, şirniyyat yeridir. Girib bilə, çay içək, yenəsə yiyək. Bir qeşək-qeşək şirniyyat var, uşaq falan da var. Amma şirniyyat istəmirəm, çünki bunların çayını sevmirəm. Ona görə baxım, görəm, nəyi yerəm. Mars var ya burada bir şey. Peki bunların mı? Bir baxaram. Bizler öyle bu deyil oturdu. Bunun için hem de sıkılmayay. Sıra telefonundan zeng vurdular ki telefonumuz hazırmış. Neyse yiyeyi gidelim. Ben dedim bir acı yıldasın. Böyle bir şey ben yerde oturmuşum. Pencere kapattım. Yiyeyi gidelim. Geldim Nurkaya pampers almağa. Mən çox vaxt Turku Baby alıram, 96'dan 51 alıram, bir de 30'du 40'dan 50'dir. Ondan da 1 alıram, 1 aylık bize besleyirim. Şimdi bir tane bu birilerin de kıymetine bakım görüm. Dəyişik ya da daha uygun ya da başka neyse pampers varsa. Bu can bebeğini de beğenirəm. Azerbaycan'da olan da istifadə edirdim. Biz birinci həmişə pampers istifadə edirdik. Çünkü Nurkan'ın yani pampers markasından
Çünki Nurkandan başqa heç biri düşmürdüm. Apaya səpirdi falan. Amma sonradan uca böyüdükcə ehtiyac olmadı. Ona görə uca yəni ən ucuzunu alıram. Heç ehtiyac olmur bahalı bir şey almağa. Önləmləri də tərifləyirlər. Sadəcə önləmin görsüz böyüsü yoxdur. 2-də, 1-də, 1-də. Ay, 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 ay. Nə alaq? Molfix çox bahadır. Onu almaram, almayacam yəni. Bu 60 dənəsi görsəm, bu neçədir? Bir dənə bunun qiymətini soruşum, 60 dənəsini. Mən aldığım Turco Baby 4000-də. Bir dənə bunların qiymətinə baxım, mən sizə deyirəm. Gəldim, dedim, tez bir şəkildə sizə aldıqlarımı göstərim. İlk bu tərəfdən başlayayım. Mən Yunusa Pampers aldım. Bu dəfə Turco Baby, Turbo Baby almadım. Bundan aldım, Can Bebədən aldım. 60 dənəli 2 dənə. 120 dənə, yəni bu ay üçün bəs eləyər məncə bir aya. Bunu açdım, indi bir dənəsini götürdüm. Sonra 2-3 dənə belə salfetka aldım, nəm salfetka. Bunlar heç. Sonra kola aldım, 4-dü. Kola deyəndə Pepsi. Süd aldım, sok aldım meyvə suyu Nurka üçün. Sonra cips aldım. Bundan aldım Nesquik səhər yemək üçün. Əslində, bundan almışdım, deyirəm, bazarlıqda, aylıq bazarlıq eləyəndə almışdım. Sadəcə qutardı deyə, tez yedi onu, ona görə təzindən aldım. Daha sonra belə sucuklar aldım. Bunun burasına baxdım ki, nədir qozuymuş. Sucuklar aldım, bu gürcü sucukları bilirsiniz də, içi qozdur. Onu mən çox sevirəm, o qədər sevir. Ona görə dedim, bir dənə yoxlayaq, görək orada nə tərbi qəşəydirsə, ondan sonra alaram orada. Bu sayskalardan aldım, Bambit'dən. Bunu demişdim sizə bir dəfə də. Bizim Azərbaycanda manqal üstü sosislərinin eyni daxtadır. Bu brovnilərin qarı olanlarını sevirəm mən. Sadəcə yox idi deyə məcbur bundan aldım. Daha sonra bundan aldım Yunusa səhər yemək üçün. Bir də çörək. Bunları yerbəyər eləyim. Nurkada yatdı. Tez bazar bir dənə buraları yığışdırım. Sonra davam eləyək. Başqa işlərimizdə görməyəm. Demək, paketləri yer verilədim, dənə bu qaldı xavacelikdəkilər. Bilsəydim, süd almazdım, çünki var imiş süd, amma heç olmaz, istifadə eləyərik. Prosto bunun nəsə dadından xoşum gəlmədi, ona görə belə eləyim. Bunları bura, bunu da bura. Bu istifadə olunub qabaq eləyim, takıntılı. Bunları qoyum. Bir də bunu... Da ilə bura qoyum. Bir iki dənə də kola açıb qoyuram aşağı. İşte belə. Qızlar, indi bunları belə doğradım. Hər rəngindən biraz. Bunları yığacam belə bunun içinə. Üstünü də bağlayıb qoyacam xaladelinka. Qalsın hər çay içmək istəyəndə götürüb. İçib təzədən yerinə qoymağam. Belə yığım bunları qoyum. Axşamınız xeyir qızlar. Demək, Nurka yatmışdı, sonradan oyandı deyə indi multika baxır. Mən də pasteli falan dəyişdirdim. İndi də paltaları yığdım, paltaları qatlayacam. Nurka multika baxına qədər gətirib oyuncağının papağını da qoyub bura paltaların yanına. İndi bunları qatlayım, yığım yerbəyər. Bugün bu qədər bəs durur, çünki çox yorğunam. Qalan işlərimi də sabah görəcəm inşallah. Burada da Nurşun oyuncaqlarıdır, dağıdıb töküb. Oranda yerə yığışdırım, yığışdırım, həm də ki, oyuncaqların çoxusunu götürüm, qoyum krafadın altına, çünki uca oynamır çoxusu ilə. Belə. Hə, qızlar, demək, paltaları ayırdım, çirklilər də oğulu bura attım. İndi inşallah aparıb tökəcəm şeyə paltarı yanan, parafı kolanda qoyaram, səhər oyanan kimi də knopkanı basaram, işləyər. Çünki səhər də çıxmalıyam, ona görə mən gələnə qədər yar, gələndən sonra da asarım. Ağları attım, düşündüm sabaha saxlamayım, onu da gec yatacam. Ağları attım, qoy yulsun. Mən yatana qədər yatandan qabaq asaram, sonra gedib yataram. Hələ onsuz da ki, yatmıram, yuxum gəlmir. Elə aparım, səbətdə qoyum yerinə qaralardı. Sabah gedəndə də bunları atıb gedərəm. Demək belə, bura bitdi. Hazırdır. Bir dənə dinləm salfetka qoydum bura ki, istifadə edərəm. Pampersin falan dəyişəndə. Qalan iki dənə salfetka, bir də pampersi də aparım, yerbəyər eləyim. Bugünlük bu qədər.